Salam əziz izləyicilərim. Uzun zamandır ıı, video paylaşmırdım, çünki bilmirəm çox qərarsiz idim bu səhifəni davam etdirim, etdirməyim. Amma gördüm həm mövzulardan sual verənlər olur, həm hətta bir mövzunu izah etdirmək istəyənlər olur. Həm də ki, martın 5i, 10-u səf edəmirəmsə artıq ıı, buraxılış imtahanları daha doğrusu başlayır. Mən də keçən il imtahan vermişəm, artıq bu il Ə, Azərbaycan Dövlət Pedagoqoji Universitetin Kimya Biologiya fakültəsində kimya və biologiya müəllimliyi üzrə ə, təhsil alıram. Amma buna baxmayaraq kimya biologiyada olsa da riyaziyyatda Azərbaycan dilində bu sahələr üzrə öz biliklərimlə çalışıram, hər birinizə kömək edirəm. Bu sınaq almə keçdi. Bacım imtahan vermişdi, güvən sınağıdır. Səhv etmirəmsə yeni sınaqdır. Sınaq 6. Bunun bəz sualları izah vermək istəyirəm. Ə, əsas məqsədim budur ki, uşaqlar internetdə misalların cavabını baxmağa girirlər, amma bu çox səhvdir. Onun həlləri üsluna baxılmalıdı. Çünki ədici mən qardaşım getdi imtahan verdi. Yoxlayıram, görürəm ki, bu insan ancaq məntiqlə yazıb. Öyrətdiyim üslunda yazmayıb. Səbəbini soruşuram diya nə üçün pusul məna təh rahatdır məntiqin amma o məntiq hər dəfə düz olmaya bilər axı e, məsəl hansısa bir üsulu sən öz fikirlərinlə öz icadlarla deyirsən bunu belə eləyim taparam cavab o cavab bəzən gəlir səf alınır indi bəxtilahi gəlib düz alınıb e, o demədir kəmişə düz alınacaq ona görə əsas deməli sualların hər yolun birmək lazımdır keçək sualımıza burda 61-dən başlayır sual Mən orada burdan deyəcəm düzdür, hamısını izah etməyə bilmirəm, vaxt nə qədər gedəcək. Çalışacağam bir yarım saatlıq izah verim. Çox sadədir suallar, həqiqətən mən baxdım 10-cu sinif səviyyə, 9-ların suallarıdır. Yəni 11-ci sinifdə, amma belə deyim də sizə, keçərlə mənim imtahan verəndə 11-ci sinifdə qapalı suallar həqiqətən asan idi. Açıq suallar çətin düşmüşdü biraz. Deməli, burada deyir ki, birinci sualımız belədir. Azalan ilə çıxılanın cəmi 18, daha doğrusu 218 və fərqi 72 olarsa, azalanı tapın. Deməli, biz hər hansı birin, yəni bilirik ki, çıxma məndə azalan çıxılan fərqdir. Azalanı x ilə işarə etsək, çıxılanı y ilə işarə etsək, onda belə yazarıq. Deyir, azalan ilə çıxılanın cəmi, yəni x + y = 218-ə. Və fərq deyir, yəni x - y = 72-yə. Deyir, bunun ə, azalanı tap, yəni x-i tap. x = sual. X-i tap. Bu tənlikdir, sistem tənlikidir. Sistem tənliyini həll edərkən tərəf-tərəfə toplaya bilərik. Ən rahat üsul mən deyirəm ki, isə tərəf-tərəfə toplamaqdır. Burda baxırıq, tərəf-tərəfə toplayana x + x edir 2x. y + -y. İşarələr fərqli olduğu üçün y-lər ixtisar gedəcək. Elə üstündəcə ixtisar aparıram. Bərabərdir 218 + 72. Bu da edir 290. 290 x da bərabərdir. Bilirik ki, 292-yə böləndə eləyir 145. Elə aldığımız x da bizim x-i deyir tap. x da bizim azalanımızdır. Deməli, cavab e, deməli 145-dir. Keçirik ikinci sualımıza. Burda baxaq görə deyir, iki xarici dildə bunu biraz ölçüsünü artırım. Deməli, iki xarici dildən ən azı birini öyrənənlərin, öyrənən 24 nəfərlik sinifdə, hər iki dili öyrənən 7 nəfərdir. Rus dilini öyrənməyənlərin sayı 12 olduğuna görə, yalnız rus dilinə öyrənən neçə nəfər var? İndi mən sizə bir şərti belə oxudum, mən sinənə qədər dedim, tam oxuyum, qutaram. Biraz mənim proqram çətinliyim var, çünki bilmirəm hansı proqramdan istifadə etsəm daha yaxşı olar. Amma nəsib bundan istifadə edirikdə görə nə olur? Deməli, biz burada Venn diaqramından istifadə eləyəcəyik. Deyir, iki xarici dildən ən azı birini öyrənən 24 nəfərlik sinifdə Hər iki dili öyrənən 7-dir. Bax, bu ortalığa 7 yazıram. Niyə? Çünki onların kəsişməsi 7-dir. Yəni hər iki dili istər rus, istər məsələn, başqa bir dil olsun, ingilis dili məsələn, e, onu öyrənənlərin sayı məsələn bura ingilis yazaq, bura rus yazaq. Ortak 7-dir. Deyir, iki dili öyrənənlər 7-dir, rus dilini öyrənməyənlərin sayı 12-dir. Deməli nədir? Rus dilini öyrənirsə, deməli ingilis dilini öyrənir. Onda ingilis dilinə 12 yazıram. Yalnız rus dili öyrənənlərin sayını tapın. Baxın, ümumi 24-dür. Düzdürmü? Bura x qoysam. Buların da cəmi 24-ə bərabər eləməlidir. Yəni 12 + 7 + x = 24. x = 24 - neçə? 12 + 7 = 19. -19. X də bərabərdir 5. Deməli cavabımız 5-dir. Yəni yalnız rus dili öyrənənlərin sayı 5-dir. Bunu bildik. Keçək digər suala. Mən yenə deyirəm, yalnız izahlara qulaq asıb nəticə əldə edə bilərik. Digər sual. Dörd iş, işçi bir işi 15 günə yerinə yetirərsə, həmin işi altı işçi neçə, e, neçə günə görər? Deməli, biz e, tərsin müntəsisib, düz müntəsisib e, üsullarını artıq bilməliyik. Necə? Mən hardan bilərəm ki, bu düz müntəsisibdir? Hardan bilərəm ki, tərsin müntəsisibdir? Uşaqlar, baxın, məntiq yürütməli. Necə? Əgər bir otaqda dörd işçi varsa, və 15 günə işi bitdirirsə əgər 2 dənə işçi əlavə edəsəm, yəni işçilərin sayı 6 olsa, 4 işçi var idi. Əgər 6 olsa, deməli daha tez qutararlar da. Məsələn, bir evi bir nəfər daha gec günə qutarar, amma 2, 3 kimsə kömək edəndə, məsələn, evinizə qonaq gəlir, deyirlər ki, gəl mənə kömək elə. Onu tez qurtarmaq üçün çox adam yığışır işi görür və tez qutarır. Deməli bu bir-birinə tərs mütənasibdir. İşçilərin sayı artdıqca günlərin sayı azalır. Bax biz tərs mütənasibliyi ordan tuturuq. 4 işçi 15 günə görsə, 6 işçi neçə günə görər? Amma dedi tərs mütənasibdir. Tərs mütənasib olanda 4-ü vururam. Deməli 15-ə bərabər edirəm 6x-a. 6x = 60, x də bərabər nədsə 10. Deməli cavabımız 10-dur. Yəni 6 işçi olsa 10 günə görüb qutaracaq işləri. Əsas məqsəd budur. Keçirik digər suala. Digər sualımız çox asandır, müqayisədir. Verib a = 5 tam dövürdə 3. Verib b = 5 tam dövürdə 03 C də bərabərdir 5.3. Baxın uşaqlar, bunu açmağa gərək yoxdur. Bunun müqayisəsi çox asandır. Elə uşaq var, yazır 5-də, 9-da ü 5.93. Verəndəsən gətirir ortaq məxrəcə. Sonra müqayisə. Yox, bunun asan üsulu var. Nə də asan üsulu. Dövürdə 3 nə deməkdir? Yəni 3 təkrarlanır. Yəni bu deməkdir 5,333 bax təkrarlanır nə qədər istəsən gedir. 5 tam dövürdə 03 də deməkdir. Yəni 03-lər təkrarlanır. 03 03 olduqca təkrarlanır. Amma CD isə 5,3 olduğu kimi qalır. Deməli bunu müqasis edəndə baxırıq. 1-ci tamlara baxırıq. Vergüldən əvvəllərə baxırıq. Görürsüz ki hər birində vergüldən əvvəl 5 deyənir. Deməli, müqassisə üçün bu bizə lazım deyil, çünki hamsında eynidir. Keçirik ikinci rəqəmə. Görürəm ki, A-da və C-də 3 deyənir, amma B-də 0 deyənir. Deməli, B ən kiçikdir. Bunu bilirik. Sonram gəlir, baxırıq ikinci rəqəmə. Görürəm, ikinci rəqəmdə A-da 3-dür, C-də isə İkinci rəqəm yoxdur. Yəni 3-dən sonra hər hansı bir ədəd yoxdur. Deməli B ən kiçiyimizdir. Ondan sonra gəlir C, ondan sonra gəlir A. Deməli ən böyüyümüz A-dır. Burda müqayisə mən baxdım, müqayisə kiçiklərnə göstərib. Ona görə mən belə elədim. Və ya hətta siz belə eləyə bilərsiniz. Belə də olar. Müqayisəni buranı silim. Belə də yaza bilərsiniz. A > C-dən o da böyükdür B-dən. Yəni ən kiçimiz B, ən böyüyümüz A-dır. Bu çox sadə, çox sadə üsuldur. Çalışın belə eləyin, açmağa, vaxt aparmağa gərək yoxdur. Onsuz da birinci sizə istər qəbulda, istər hansısa bir sınaq imtahanında, çoxlu misal tələb edən suallar düşmür. Hamısı məntiqi və praktiki olur. Yəni sən onu çoxlu işləməlisən ki, onun həllini tapasan gəldi. E, Burda 65-dir. Onun sualına baxaq. Deyil, 7 bucağının diaqonalarının sayını tap. Deməli, düsturumu yazıram. n n - 3 / 2 = 7 bucaq deyirsə, deməli nimiz 7-dir. n = 7. Qoyuram yerinə. 7 7 - 3, yəni 4 / 2 gedir bunlar ixtisara 2 qalır bu da 14. Cavab 14. Bu da çox sadə bir e, deməli misal idi. Keçək ikinciyə. Daha doğrusu ikinci yox 66-cı sualdır burada. Ola bilər variant fərq ola bilər. E, sizdə məsələn də yer dəyişə bilər. Nəsə belə e, ola bilər sual e, rəqəmlərində daha doğrusu. Amma ən azından sualı görəndə siz onun izahına baxanda başa düşə bilərsiniz. Deməli gəldi ABD bərabəryanlı düzbucağında düzbucaqlı üçbucaqda bax üçbucaq çəkirəm Deməli burdan bir dənə BD xətt ayrılır D-ni bura yazıram B-ni burdadır və deyir ki AB BC-yə perpendikulyardır. Perpendikulyar nə demədir? Yəni 90 dərəcə kəsib. Deməli bu bucağımız 90 dərəcədir. Bu ümumi 90 dərəcədir. Bura addı. Yenə deyirəm, biraz yazmaq şəraiti çətindir məndə deyə. Bəzən ola bilər çaşqınlıq ola bilər. Amma nə çaşqınlığınız olsa, nə sualınız olsa, aşağıda şərhlərdə yazırsınız. Mən onu sizə başa salacağam və yaxud da hansısa mövzunu istəyirsinizsə mütləq yazın, bildirin. Deyir AD 6-dır. Və DC 2-dir. Deməli, biz buradan bir dənə e, hündürlük endirə bilərik. Hündürlük bilirsiniz ki, e, burada deməli 90 dərəcə əmələ gətirir. Bərabəryanlı üçbucaq olduğuna görə endirilən hündürlük həm təm böləndir, həm mediandır. Bunu bilirik. Ona görə bütöv 8 isə böldüyü hissə, bax bu xəttə qədər 4 olacaq bu xəttə qədər də dörduncu. Yenə deyirəm. Əgər bərabərbucaqlı üçbucaqdsa, bərabər yanlıdır. Yalnız bərabəryanlı bərabə üçbucaqda. Endirlər hündürlük, həm, deməli, təm böləndi, həm də median. Median da bilirik ki, böldüyü tərəfi yarıya bölür. 8 isə onu 4-4 hissələrə bölür. Bunu bilirik. Sonra bura 90dursa bu hissə. Dedi axı, həm də təm böləndi, deməli bura 45-dir yuxarı. Burada 45-dir bu tərəf. Yəni 90-a bölür. Təm böləndə bucağı yarıya bölür. Bu xəssələri bilmək lazımdır. Bura 45 isə bura da 45 olacaq. Və disucaqlı üçbucaqda katetlərin, yəni 45 dərəcə bucağın özünün x x x kök 2 belə bir ə, necə deyim hal var. Yəni katetlər x x olanda hipotenus x kök 2 olur və bunu da belə göstərə bilər. Əgər bura 4düsə, bax bu hissə içəri Onun da hündürlüyü 4'dür və onun qarşısında duran hipotenuz 4 kök 2-dir. Burada 4 kök 2-dir. Düzdürmü? Deməli, aldıq ki, hündürlüyümüz 4'dür. Hündürlüyümüz 4, 4 isə bu tərəfdən də e, düzbucaqlı ayırırmı? Ayırır. Deməli, e, bu xətti tapanda yuxarı hissəni tapanda 4 2. E, 4-ün kvadratı burada 2-dir. 4-ün kvadratı 16, 2-nin kvadratı 4. Üstəgəl 4. Hipotenus e, hipotenusu tapıram, burağını tapıram. Məndən də oranı istəyir, e, BD-ni istəyir. Bu cisəni tapıram. Deməli 16 + 4 20, amma kök altında 20, çünki biz katetlər hasilinin Ə e, daha doğrusu katetlərin kvadratı cəm hipotenusun kvadratına bərabər deyil. Katetimizin biri 4-dür, biri də 2-dir. Onların kvadratları cəminin bərabər elədim hipotenusun kvadratına. Yəni x kvadrat bərabər kök atda 20. x də bərabər eee çıxır deməli olur 2 kök atda 5. Elə cavabımız da 2 kök atda 5-dir. Cavab B bəndə. Yəni inşallah ki aydın izah eləyə bilmişəm. Biraz yenə deyirəm. Ə, yazmaq problemi olur, çox dardım. Bilmirəm nə də bəz proqramları var, amma adını tapıram onları yükləməyi. Bəlkə də kompüterlə nə olar olur. Mən telefonda alma edirəm. Deməli, deyil aşağıdakılardan hansı doğru deyil? Elə burda mən görürəm ki, kök 2 + kök 3 heç vaxtı, heç vaxtı kök 5 eləyə bilməz. Bağ. Böyük bir boşluq qoyuram. Yəni kök altı ifadələrin cəmini toplayıb mən kök 5 yaza bilmərəm. Hasilı yazmaq olar. Kök 2 vur kök 3 bərabər kök 6. Belə yazsaydı razı olardım. Amma kök içinin üstünə kök 3 gələndə heç vaxt bizə 5 vermir. Kök altı 5 vermir. Yəni bunu da bəzə, bunu əsasən ə, deməli aşağı sinif uşaqları çaşır. Amma şaşırmamaldı, yəni bu qaydanı bilirik biz. Sonra gəldik nəyə? Burda var yenə də eyni ilə sistem tənliyi var. Deməli, sadə bir sistem tənliyi idi. x + 6y = 7-yə 2x + y = 3-ə. Sistem tənliyi qururam 3-dür bu. Deməli, uşaqlar, sistem tənliqi quranda əsas dedim ki, mən məqsəd tərəf-tərəfə toplamaqdır. Amma biz rahat olmaq üçün hansısa birini müəyyən bir ədədə vuraq çı, olar ixtisar getsinlər. Yəni ya x qalsın, ya y qalsın. İki dənə dəyişən olanda cavab tapmaq olmur, çətin olur. Deməli, burada biz e, yuxarını -2-yə vura bilərik. Yuxarıdakını bu, bura getdi də, bunu qalsın belə -2-yə vura bilərik. Mən həm sözlənd deyirəm, ola bilsin yazımdan başa düşməsəniz, sözlərlə ən azından eşidə bilərsiz. Deməni -2x hər tərəfə vururam. -2-ni 6y-ə vururam. -12y = 7-ni -2-yə vuraanda -14. Sonra gəlir 2x + gəl y + 3, e, daha doğrusu = 3. 2x də gətirix qıssara -2x-2x qalır -12y + y o da eləyir -11y = -14 + 3 o da eləyir -11. Deməli y-miz də bərabərdir 1. y = 1-dirsə gətirib onu x-in yerinə qoyuram. Bunun aşağı hissəsini silirəm. Deməli y-i aldıq 1 gətirib burda yerinə qoyuram y bərabər 1 isə 2x + 1 = 3 və burada yerinə qoyuram. Və ya da yuxarıda qoyarsınız, fərq eləmir. A, mən elə-belə -elə qoydum, sadəcə asan olsun deyə. 2x = 3 - 1, yəni 2x = 1-ə. Deməli y-imiz də 1-dir, x-imiz də. Və bunu belə şəkildə göstərib. Bilirik ki, birinciyin yerində x dayanır, ikincinin yerinə y dayanır. Bu da belə çox sadə bir sünnə izah həll idi keçdik digərinə. Deməli, digəri də bir həndəsiyə aiddir. Romb verilib. Keçən evə bir uşaq dedi ki, şagirdlərdən Rombum tərəfləri bərabər deyil. Belə bir e, ifadə işlətdi. Xeyr uşaqım, rombun bütün tərəfləri bərabərdir. Dedi, bəs kvadratdan necə fərqlənir? E, Romb kvadratdan bucaqlarına görə fərqlənir. Kvadratın bucaqları 90 dərəcədir. Rombun bucaqları amma 90 dərəcə deyil. Sadəcə rombda belə bir xassə var. Deməli, burada diaqonalar verilib, indi deyəcəm xassələri. 2 dənə diaqonal verilib. Deməli, rombun xassəsi budur. Diaqonaların kəsişdiyi bucaqlar düzbucaqlıdır. Yəni 90 dərəcədir. Bax, buradan mən 90 dərəcə. 4-ü də 90 dərəcədir. Biz də deyirəm, rombun diaqonalarının kəsişdik bucaqlar 90 dərəcədir. Burada gəlir, deyir A B C D deyir, e, rombu, A B C D. AF FD-yə bərabərdir. Bax, buradan da bir dənə xətt ayırıb. Burada F yazıb. Deyir AF xətt qoyuram, xətt qoyuram. Yəni bir-birinə bərabərdir. Deməli, e, B-y 6-dır. Burada, burada da E var. Bir dənə yazıram, bilmirəm görürsüz ya, yox. Bu hissədə bu diaqram kəsişmə nöqtəsinə nə günə düşdü? Deyəcəm. Bu bu hissədə bir dənə E hərfi var. Və deyir ki, B-y 6-dır. Yəni bura 6-dır. Yazdım. Və YF 5-dir. Yəni Y F. Və bura 5 də içi. AC diaqonalın uzunluğunu tapın. AC də sual. Bərabərdir suala. Deməli uşaqlar, nə edirik burada? Biz bilirik ki, biz bilirik ki 5 düzbucaqlı üçbucaqdan endirilib də düzdür. Və bura düzbucaqlı hissə 5 olan hissə var ha, EF olan hissə. Və deyir ki, Böldüyü tərəflər bərabərdir. Nə deməkdir bu? Deməli, bu mediandır. Median qarşı tərəfi iki hissəyə bölür. Əgər medianımız 5dirsə, medianımız 5dirsə, onda böldüyü tərəflərin hər biri 5dir. Yəni ümumilikdə AD 10-a bərabərdir. Deməli, tərəfimiz 10dur. Biz aldıq ki, tərəfimiz 10dur. Və belə bir E, Burdan üçbucaq alınırıam. AEB üçbucağı. AEB düzbucaqlı üçbucaqdır. 90 dərəcə qarşısında duran tərəf, yəni on hipotenuzdur. Katetlərdən biri 6-dır, digəri nə olacaq? Artıq e, Pifaqor üçlüyüdür, digəri də 8 olacaq. Və ya da bunu belə hesablaya bilərsiniz də. E, deməli 6-nın kvadratı + x-in kvadratı = 10-un kvadratına. O deyilir x-i də tapanda eləyir 64 kök atdı. x isə bərabərdir 8-ə. Deməli, diaqonalarımızdan biri 8-dir. Digəri nəçə olacaq? Di Diaqonalar iki bərabər hissəyə bölünüb. 8 isə digərimizə tərəfimizə 8 olacaq. Deməli, AC ümumilikdə nəçə olacaq? 8 + 8 = 16. Bu qədər sadə. Yenə deyirəm, nə sualınız olsa, mənə mütləq şəkildə yazın, bildirin. Keçid edirəm digərinə. Çox asandı. Heç mən bilmirəm bunu izah eləyim, eləməyim. Cənn eləyim. Çünki həqiqətən çox asandır və vaxtımda gedir biraz. İstəyirəm daha çətindən izah edəyim. 4x - 12 bir dənə elə-belə tənlik verib. 1/3 Biz bilirik ki, kənar hadlərin hasil orta hadlərin hasilinə bərabərdir. Yəni 3-ü vururam x-4-ə bərabər eləyirəm 4x-12 vur 1. 1-i yazmıram da elə 1-ə vıranda özə eləyir. Yazıram 4x-12. Çıx, çıx. 3x mötərizəni açıram -12 = 4x-12. Burda nə? Bilirik ki, onsuz 12-yə ixtisara gedəcək. Lap belə keçirdə eyni tərəfə. 12-12 -12^12 = 4x - 3x. Yəni 0 = x. -a. Deməli x-imiz nədir? 0-dır. Cavab da elə budur, 0. Çox sadədir. Yenə deyirəm. Ən azından burdan belə baxdım 25 sualdı da. E, Deyirmi? Biraz bunların cəbrin, həndəsələri biraz çətin olub. Çətin deyəndə yəni yazmaq şansı ola bilər də. Amma Deməli, cəbrlər çox asandı. Keçirik trapesiyanın diaqonalı, onun orta xəttini. Bir dənə trapesiya çəkirəm. Bilirik ki, trapesiyanın orta xətti deməli, ə, oturacağı cəminin yarısından bərabərdir. Gəlirik burda. Deyir, trapesiyanın diaqonalı orta xətt çəkirəm. Onun orta xəttini diaqonalı 2 və 7 hissələrinə bölür. Santimetr uzunluqda hissələrə bölür. Uşaqlar, dediycən yazın. Ağız deyir, qulaq eşidir, əl yazır. Bax, o sistem. Nə deyirsiz, onu o yazıya, o şəklinə tətbiq edin. Şəkil düz şəkilməlidir. Şəkil səhv çəkilsə, deməli hər üsuldə səhv olacaq. Trapeziyan oturacaqlarının fərqini tapın. Deməli, mən burdan, bax burdan Belə qaralayıram, bax bu diaqonaldan, bu hissədən, bir də bu hissədən. Bir dənə üçbucaq görürəm, düzdürmü? Və onun orta xəttini görürəm, 2. Üçbucağın orta xətti oturacağın yarısına bərabərdir. Yəni orta xətt 2-dirsə, oturacaq 4 olacaq. Bax üçbucaqdan gedirəm, ha, trapesiyadan getmirəm hələçi. Hələçi üçbucağı tətbiq edirəm. Yaxşı, bu biri üçbucağa baxaq. Bax, biri burada qaralı ilə. Biri də bax aşağı üçbucaq deyilmi? Üçbucağın orta xətti burada neçə göstərib? 7 göstərib. Deməli, oturacaq neçə olacaq? 14. Yenə deyirəm. Görün nə deyirəm? Üçbucağın orta xətti oturacağın yarısına bərabərdir. Oturacağım 14dirsə, orta xəttim 7 olacaq. Aldım mı trapesiyan oturacaqlarını? o'ları məndən fərqin istəyin heç nə. 14 - 4. 14 - 4 = 10. Bu qədər sadə. Əsas odur ki, 5 dənə öyrənin, 10 dənə öyrənin, sanballı öyrənin. Bax, əsas odur. Yadınızda qalsın. Tətbiq etməyi bacarın. Sonra gəlirəm, deməli, ədəd oxu üzərində a - 5 ədədi Hesablama başlanğıcından 9 vahid məsafədə yerləşir. A-nın ala biləcəyi qiymətlərin cəmini tapın. Deməli uşaqlar biz bilirik, ədəd oxu sıfır başlanğıcı var. Ondan əvvəl mənfi ədədlər, ondan sonra müsbət ədədlər yerləşir. Və A-çıx 5 veribsə, deməli bizə məmarlıq da bilmirik A hansı ədəddir. Yəni mənfiyə də gedə bilər, yönələ bilər, müsbətə də yönələ bilər. Ona görə bir dəfə onu 9 vahiddir və bir dəfə 9-a bərabər eləyirəm a bərabər eləyir 9/5 14 bir dəfə də -9-a bərabər eləyirəm çünki bilmirəm sağa gedib sola gedib bilmirəm sadəcə mənə deyir ki 9 vahid məsafədə yerləşib mənə bunu deyir. ona görə bilmədiyim üçün həm mənfisini götürəm həm müsbətini eləyir a bərabərdir -9/5 o da eləyir -4 və deyir ki a-nın ala biləcəyi qiymətlərin cəmini tap yəni 14 + -4 o da eləyir 10 Cavabımız elə 1'dir. Deməli, burada da bunu aldıq. Keçirik digərinə. Artıq yarım saat olub, hələ bizim nə qədər sualımız qalıb? Sualım burada gəlir. Hansını başlayaq? Bu burada çox asan bir misal var. Deyir 2x lap yazın. Bax bunun uşaqlar biri səf etmişdir. Mən məktəbə getmişdim keçən ilfə. Təhsil aldığım məktəbdə elə belə söhbət düşdü, orada dərs üçün uşaq çaşıb. Yəni deyib ki, belə sual düşə bilməz, götürüb başqa cür həll eləyib. Yəni cavab başqadır. Burada heçsən belə bir tənlik verib, deyir ki, çoxhəddlisinin sərbəst həddini tapın. Ay başa düşürəm. Sərbəst hədd nə deməkdir? Yanında x dəyişən olmasın. X yox, y z fərqləmir, dəyişən olmasın. Yəni hərf olması. Bax bu deməkdir. Burda da sərbəst səddimiz hansıdır? 4. E, cavab 4-ün özüdür. Uşaq deyib ki, belə misal düşə bilməz. Götürüb bilmirəm, nağırbsa başqa cavab alıb. Yəni müəmmalı qalıb və başqa cavab götürüb ki, bu qədər sadə sual düşə bilməz özü üçün deyib. Yəni uşaq öz aklında deyib. Deyir 3 bucağının cəmi 260 olan rombun çörbucuğunu tapın. Hə, suala bax. Rom çəkirəm. Heç çəkməsəm də olar, elə-belə çəkirəm mən sizin üçün. Uşaqlar, dördbucaqların daxili bucaqlarının cəmi neçədir? 360. Mən həmişə məktəb dövründə. Fiquru çəkən nə? Sahəsidir, bucaqlarının cəmidir, nə bilim, həcmidir. Həmişə içində yazırdım. Məsələn, yazırdım S= filanı. Həmişə o çəkdiyim şəkilin içində yazırdım. Burda da bilirik ki, dağlı bucaqlarının cəmi 360-dır. Onun üç tərəfi, məsələn, bu, bu hissə, bir də bu hissə. Məsələn, deyirəm 260-dırsa, bir dənə bu hissə qalır da. Onda da 360-dan çıxıram 260-ın, bərabərdir 100. İnanın ki, müəllimlər bunu izah eləmir. Müəllim deyir elə 360-dan çıx e, 260-ı bərabərdir 100. Düz də deyirlər əslində. Uşaq özü bilməlidir bunu. Bu çox sadə bir misaldır. Amma deyən mən bunun Çəkəndə nə qədər çəkdim ki, ən azından görəsiz. Ən azından göz, göz görür və görür ki, həqiqətən asan misallar var. İnsan ürəyi rahatdır. Sonra gəldim. Deməli, biraz da başa salaq, artıq yecünəşdirək. Hava da çox soyuqdur. Dəhşət dərəcədə soyuq var çöldə. Özünüzdən ehtiyatlı olun. Xəstələnməyin, çünki imtahanlara da az qalıb. Əsas dərslərinizə fikir verin, sınaqlara gedin, nə sualınız olsa yazın. Həmişə canla başlayın. Olmaz izah etməyəm, mən hazıram. Deməli, keçdik bir dənə sual yazaq elə belə. 2 dənə yazaq, baxaram. 2 dənə sual yazaraq yekunlaşdıraraq. Deməli, Burada yazıb ki 1 bölünsün x x - 1/y = 3. Gəlin bu tənliyi həll edək. Ortak məxrəcə gətirək xy. xy x-ə böləndə y - xy y-ə böləndə x = 3. Deməni nə aldım? y - x/xy = 3-ə. Gəlin tərəf-tərəfə vuraq. Yəni kənar ədədlərini alsın, o tərəflərin hansı kimi. y - x bərabər 3xy. Və bizə şərtdə verilib ki, xy bərabərdir -2 olarsa, -2. Deməli, y - x bərabərdir neçə? 3 vurusu -2 - 6. Və bizdən, deməli, bunu mən də silirəm, çünki yer darlığı yaşıram yenə. Deməli, gəldik bura. Və bizdən x kvadratı + y kvadratının sorşur, yəni sual verir ki, bunu tap. Uşaqlara köməkçi müxtəsər vurma düsturları var. Bax, bu bunun özünün düsturu var. Bəzi müəllimlər bunu vermir. Uşaqca özündən çıxarmalıdır. Ver də uşağa rahatlıq olsun da, sən niyə əziyyət verirsən axı? Deməli, burada köməkçi düstur. x² gələnsin y, ümumi kvadratı - 2xy-ə iki, Biri budur, gəlin köməkçi düsturları yazaq. Bunu mən silirəm aşağıdan. Gəlin köməkçi düsturları yazaq. Sonra mən deyəcəm hansından istifadə etməli lazımdır. Deməli biz burada aldıq ki, y - x = -6. Bu bizim şərtimiz idi. İkinci köməkçi düstur: x² + y² = (x - y)² + 2xy. 2 dənə köməkçi düsturumuz var. Hardan aldıq bunu? Uşaqlar fikir versəy x e + y-nin kvadratı mötərizədə. Onu biz açanda onsuz da bizə bu 2xy-lər və burdakılar İxtisar gedəcək. Yenə də bizə x kvadratı + y kvadratı qalacaq. Bunu məxtəsar vurma düsturunu səhv eləmirəmsə vermişəm. Əgər verməmişəmsə, baxarsınız, verməmişənsə mənə deyərsiz, mən onun izahını gələndərs tam aydın şəkildə verərəm. Amma burada məncə bunu çox adam bilir. Çünki mötərzənin içini açanda 2x-lər, xy-lər ixtisac edir, qalır x kvadratı + y kvadratı. 2 dənə deməli bizə verilib, amma biz bunun hansına istifadə edəcəyik? Baxırıq ki, yuxarıda y - x verilib. Deməli biz çıxma olanlardan istifadə edəcəyik. Yəni bunu silirəm, birincini. Hansı da mötərzənin çıxmadısı onu istifadə edirik. Yəni ikincini istifadə edəcəyik. Gəldik bura, bunun kvadratı başına. Deməli x - y-nin kvadratı və bizə də verib e, gəlirəm bura yazıram bərabər üstə gəl x - y-nin kvadratı üstə gəlinsin 2xy İki, = gəlin bunu da silim yer çoxalsın = Nəcisadır, qızda -6 deyil. Fərq eləmir |x - y| = y - x. Niyə fərq eləmə? Çünki başında kvadrat var. Kvadrat mənfini müsbətə çevirir onsuzsa. Ona görə heç bir dəyişirici baş vermir və -6-dır. Mənfi altında elə kvadratın özünə kök saldıqda nə 36 eləyir. 36 üstə gəlsin. 2 vurulsun xy-miz necədir? -2-yə. 2 vur -2. Yəni 36 - 4 = 32. Cavabımız da 32. Cavabı da tapdıq. Yenə deyirəm, əsas məqsəd həllərinə baxıb nəticə çıxarmaqdır. Əsas məqsəd budur. Yaxşı, bir nə də sirsiz, baxaq, biraz vaxt gedir. Deməli, burada 2 Gəlin buna baxaq. Bax, bir dənə Viet verilib. Mən qardaşıma öyrədəndə, ümumiyyətlə uşaqlara dərs deyəndə ıı, öz qardaşım götürür, Vietdə həmişə çaşır. Cəminin əksini götürmür, həmişə elə cəminin öz qiymətini götürür, yazır. Onda da gedib sınaqda ıı, bir dəfə 25-dən 23 yazıb, 22 daha doğrusu, 22 yazıb, amma əvvəl is 4-5 dənə yaza bilmirdi. Son 2 ayda mən ona öyrətdim, normal nəticə verir artıq ə sonramda bir dəfə də getmişdi 25-dən səhv eləmirəmsə 20 yazmışdı. 20m 21mi? Orda da iki səhv yeddən olub. Deyirəm ay bala niyə yeddəndən səhv eləmirəm? Deyir ki, sən mənə bunu deməmişdin. Əslində demişəm, amma bir gün qabaq da demişdim. İndi uşaq da da, yəni 8-in çimtin axlına gəlib ki, yadından çıxıb mı ya? Ya nəsa bilmirəm götürüb cəmi işarəsini dəyişmir. Çiyirdə ona görə səfi gedib. Halbuki bildiyi şeydir. Topuldu onu mən onun 8-ci sinifdir. O uşaq topuldu bir dənə ya da iki dənə səf eləyir. Hansısa mövzudan. Qalan hamısını düz işləyir. Yəni elə səviyyədə öyrətmişəm onu. Gərçin olsun, indi uşaq da daxlına gəlib səf eləyir. Bilmirəm. Bu səfər demişəm səf eləsən məndən incibə. Səf artıq səf olmamaldı yəni. Toplunu işləyə bilən uşaq sınaqda səf eləməməliydi. Çıx. Em, çıx 1. Belə bir tənlik verib. Tənliyin kökləri x1 və x2 olarsa x1 - x2 = 12 və deyir ki, m-i tap. m = sual. Şoğla x1 - x2 12diksə x1 + x2 neçədir? 2dir. Düzdürmü? İsmə cavab verə bilmirəm. Özüm <laughs> sual verəm, özüm də cavab verəm. Niyə 2dir? Burda -2 olsa da biz dedik işarəni dəyişirik gəldik. Bunlar sistem tənliyi həll edirik. X2-lər gedir ixtisara, çünki mənfi müsbətdir. Qalır ki, x1 = 14, x1 də bərabərdir 7. X1-imiz nədir? 7-dir. Bəs x2-imiz nədir? X2 də bərabərdir Gətirib burda yerinə qoyuram. Deməli, 7 - x2 = 12, x2 də bərabərdir -5-ə. Həll elədim -5 hərdan aldım yenə deyirəm hər hansı ya x1 - x2-də yerinə qoyub tapa bilərsiz ya da ki x1 + x2-də fərq eləmir. Deməli aldım. Silirəm yuxarını. Aldım x1 = 7, x2 = deməli -5, 7. Gətirirəm bura. Nə oldu? Mənfi e 31 tənlikdəki hasili götürürəm bax tənlik bu idi 2x2 - 2x - m - 1 bax bu hissəni götürürəm mən yəni hasili bərabərdir nədir x1 vur x2 hasil demək deyilmi bu və hasildə işarə dəyişmirik burdan alıram -m - 1 7 vur -35 eləyir m - 5 eləyir -35 m də bərabərdir, bu da çıxmadı. Mənfi m də bərabərdir mənfi -35 üstə gəl 1 eləyir mənfi -34. M də bərabərdir mənfi -34 böl mənfi eləyir 34-ə. Deməli, cavabımız 34-dür. Bildik. Bu qədər uşaqlar. Yenə deyirəm, nə sualınız olsa başım gözüm üstə. Hər biriniz dərslərinizi yaxşı oxuyun, yaxşı nəticələr verin. İnanın mənə, universitet həyatı o qədər gözəldir ki, o qədər maraqlıdır ki, həqiqətən insan hansı universitet fərq eləmir. Əsas odur ki, sən həyatda bir mövqe tutmusan oxuyub iş, müəyyən bir, yəni universitetə daxil olandan sonra, tələbə olandan sonra insanın özünə bir özgüvən gəlir. Sanki elə bilirsən ki, həqiqətən sən bu cəmiyyətdə varsan, həqiqətən bu cəmiyyətdə sən müəyyən mövqe tutmusan. Bəli, birinci pillənə aşmısansən sən. Müəyyən bir üzüfsən bu həyatda. Bunları əsla unutmayın və istəyirəm ki, yəni bütün tələbələr, bütün daha doğrusu şagirdlər tələbə adı qazansın. Və tələbə olmaq da asan deyil. Oxumalısan, öz mövqeyini göstərməlisən, imtahanları yaxşı verməlisən, ən azından universitet sənin varlığını bilməz cəhə. Mənim universitetimdə belə bir tələbələr var. Hər daim mənə nəticə verən, yaxşı oxuyan, fəal iştirak edən tələbələrim var. Bəli, belə olmalıdır. Hər birinizə uğurlar arzulayıram. İnşallah imtahandan nə yığsaz mənə bildirərsiz. Çox sağ olun.